dağdır yom. Ruh yem tinsan. Həmin heykəlin durduğu yerdən keçəndə əzab və xəcalət hiss edirəm. Özüm-özümdən soruşuram ki, bu heykəli niyə uçurdum? Mən onu bərpa etmək istərdim, lakin qorxuram ki, məni öldürərlər. Aracan. Mənim öz ailəmdə 15 adamdan 14-ü rejim tərəfindən edam olunub. Amerikalılar gələndə Saddam rejimindən can qurtaracağımıza çox sevindim. ABŞ ordusunun Bağdadın kənarında olduğunu eşidərkən çox həvəsləndim və çəkici götürüb meydana yollandım. Heykəli çəkişlə vurmağa başladım. Onu darmadağın etmək istəyirdim. Yəni, Nitiyyə Asak Pusanəm. Heykəlin yerə düşməsindən əvvəl əsgərlərdən biri onun üzünü ABŞ bayrağı ilə örtdü. Mən bunu özümə sığışdıra bilmədiyim üçün ona İraq bayrağını verdim. Heykəlin sökülməsindən sonra işlər ildən ilə pisləşməyə başladı. Korrupsiyaya qarşı durma, qətillər, qarətçilik. Səddam adamları öldürürdü, lakin onun etdikləri hazırki hökumətlə müqayisə oluna bilməz. Rah Səddam, yəni Əlif Səddam. Səddam getdi, onun yerinə isə minlərlə Səddam gəldi. Sanki İraqı əlimizdən aldılar. Bağdadın süqutu barədə işləyəndə çox əzab çəkirəm. Bush və Blair sözsüz ki, yalancıdırlar. Onlar İraqı məhv etdilər və biz sıfırdan başlamalı olduq. Bizi orta əsrlərə qərq etdilər. Mən cinayətkar olsaydım, onları öz əllərimlə öldürərdim. Ənə, ləu mücrim, yəni, əqtiləm, bilək.